Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədarük və Təhsizat Açıq Səhmdar Cəmiyyətinin Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yenil Bayramı münasibətilə dekabrın 21-dən 31-nə qədər Bakıda və Abşeronda təşkil edəcəyi Kənddən Şəhərə Qış Yarmarkası 3 fərqli ünvanda baş tutacaq. Yarmarkada əvvəlcədən qeydiyyatdan keçmiş 100-dən artıq fermer məhsullarını münasib qiymətlərlə satışa çıxaracaq. Təbii ki, yarmarkanın təşkilində əsas məqsəd bayram ərəfəsində şəhər sakinlərinin kənd təsərrüfatı və qida məhsullarına olan tələbatlarını təbii məhsullarla dolğun şəkildə qarşılamaqdır. Bu cür tədbirlər həmçinin fermerlər üçün alternativ satış kanalı yaratmaq məqsədi ilə təşkil olunur. Təbii ki, ölkədə bilirsiniz ki, karantin rejimidir və yarmarkanın təşkili zamanı operativ qərargah tərəfindən qoyulan karantin rejimi tələblərinə tam əməl olunacaq. Ərazilərdə mütəmadi dezinfeksiya işləri həyata keçiriləcək. Tibbi profilaktik vəziyyətə, vətəndaşlar arasında sosial məsafənin saxlanılmasına xüsusi nəzarət ediləcək. Bundan başqa fermerlərin və yarmarkanı ziyarət edən vətəndaşların temperaturları mütəmadi olaraq ölçüləcək. Yarmarka ərazisində dezinfeksiya edici məhsullar yerləşdiriləcək. Fermerlər tibbi maska, əlcək və spirtlə təmin olunacaqlar. Yarmarkalar Bakının Nərmanov rayonunda, Gənclik metro stansiyasının yanında, Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 5B, İnqilab kinoteatrının yanı və Xırdalan şəhəri Heydər Əliyev prospekti 41A ünvanlarında təşkil olunacaq.